abisi Ali Baba Rıza. Dört illik fasileden sonra Şamaxıda ikinci dəfə Üzüm ve Şərab Festivalına start verildi. Festivalın məqsədi isə yerli üzüm və şərab istehsalının təşviqi, şərab məhsullarının ixrac potensialının artırılması, Azərbaycanda üzümçülük və şərab istehsalı tarixinin və bu sahədə görülən işlərin geniş ictimaiyyətə çatdırılmasıdır. Uzun illərdən sonra ilk dəfə Tuğda yetişdirilən Xındoqni üzüm sortundan alınan qırmızı süfrə şərabının təqdimatı da baş tutdu. Hələ Sovet dövründə 80-ci illərdə ölkəmizə bu üzüm bağları 4,1% təşkil edirdi ümumi üzüm bağlarının. Qarabağda becərilən üzüm bağlarının isə 85-90%-ini məhz Xındoqni sortu təşkil edirdi. Xındoqni sortundan çox keyfiyyətli qırmızı və çəhrayı şərablar alınır. Festival çərçivəsində Azərbaycanın ən məşhur milli mətbəx nümunələri də nümayiş olunur. Azərbaycanın beynəlxalq səviyyədə tanınan yerli üzüm sortlarının və şərab növlərinin mövcudluğu nəzərə alınaraq, şərabçılıq turizminin beynəlxalq səviyyədə təbliğat aparılır. Bu baxımdan ölkəmizdə qərb, şimal və şimal-qərb turizm marşrutları üzrə, o cümlədən Xocavəndin Tul qəsəbəsində mövcud qədim şərabçılıq ənənələrinin yaşadılması və turizm məqsədli istifadəsi prioritetdir. Burada 20 şərab istehsalçısı və restoranlar təqdim edirlər öz məhsullarını, degustasiya keçirirlər. Azərbaycanın turizm istehsalçıları həmçinin Avropanın İtervitis turizm marşrutuna birləşiblər. Bu marşrut da Avropada çox uğurlu sayılıb və illər öncə bu marşrut Avropanın ən uğurlu Qafqazdan keçən hissəsi, ən uğurlu şərab deməli marşrutu seçilib Avropalılar tərəfindən. Biz düşünürük ki, bu iki gün ərzində qonaqlarımız yəni ki, əylənə biləcəklər burada. İkinci dəfə keçirilən festival ən çox satıcıların ürəyincədir. 15 növ çeşiddə İsmaili Şərab Zavodunun məhsulları təqdim olunur. Rəngindən və onların turşluğundan asılı olaraq dadlar dəyişir. Qonaqlar şərablarımızın dadına baxır, çox bəyənirlər. Hamısı müsbət rəy söylüyor. Festival ümumən Azərbaycan şərabçılığının dünyaya tanınması məqsədi daşıyır. Növbə-növ şəraplar alıcıların ağız dadına uyğundur. Özləri belə deyirlər. Şərablar çox xoşuma gəlir. İndi reklam eləməyəcəm, amma bir neçə bizim zavodlarımız var ki, gözəl şərablar ilər. Həm yerli sortlardan, həm xarici sortlardan, gətirdiyi sortlardan. Çox maraqlı, çox gözəl, çox razı qaldıq, çox qəşən təhsil olunmuşdu. Şərabların dadı mənim xoşuma gəldi, hamısı yox, bəziləri çox xoşuma gəldi. Rayon sakini olaraq bizə çox xoşdur ki, rayonumuzda, Şamaxımızda belə yüksək səviyyəli festivallar keçirik. Festivalın iştirakçıları arasında xaricdən gələnlər də var. Onlar həm məhsulların dadına baxır, həm də alıb aparırlar. Çox şən, maraqlı, kaloritli bir yerdə. Hər şey çox dadlıdır. Bəzi şəraplardan almışıq, evə aparacaq. Hər şey əladır. Çox dadlıdır. İlk dəfədir buradayım. Möhtəşəm festivaldır. Bizə verilən hədiyələr isə çox xoşdur. Şəraplar əladır. Hərəsinin öz ləzzəti və tamı var. Организация потрясающая. Festival 2 gün davam edəcək. Ayşən Cümşüdova, Bağır Kərimov, Sədaqət Süleyman, AzTV Xəbər.